Kadınlar cəmiyyətdə çox həlledici bir təbəqədir. Deyirlər ki, çox adamlar, kişilər kadınlarından qorxur. Yəqin burada oturanlardan da var. Niyə qorxur? Nədən ötürü qorxur? Siz qorxmursunuz? Niyə qorxur? Nədən ötürü qorxur? Çünki kadın həmişə çalışır ki, ailə sağlam olsun. Əksəriyyəti kadınların ailənin əxlaqını qoruyurlar. Əksəriyyəti. Amma qorumayanlar da var. Əxlaqını qoruyurlar. Kadın ailənin özəyidir. Ailəni saxlayan bir vasitədir. Ona görə də kadınlar bütün cəmiyyətdə bizim çox əhəmiyyətli rol oynayırlar. Tək elə bir devlət işlərində, yaxud da ki, biznesdə falan da yox. Evdə oturubdur, ailəsini saxlayır. Öz ailəsi ilə məşğuldur. Amma onun da xidməti ondan ibarətdir ki, onun uşaqları sağlam böyüsünlər. Xidmət ondan ibarətdir ki, onun əri gedib işçiyə qoşulmasın, onun həyat yoldaşı pis yola düşməsin. Bax, bunlar hamısı kadınların ailədə rolunu göstərir.